bugünkü videomuz sürücülük vəzifəsi almaq üçün YEZDA, yəni praktiki imtahandan asan keçmək haqqında olacaq. Çoxları sürücülük vəzifəsi alarkən bu imtahandan keçməyin çox çətin olduğunu söyləyir. Lakin yol hərəkəti qaydalarına düzgün riayət etsəniz o qədər də çətin deyil. Praktiki imtahanda iştirak üçün test imtahanından, yəni nəzəri imtahanından mütləq şəkildə keçmək lazımdır. Daha sonra maşın sürə bilərsiniz. Test imtahanı keçəndən sonra ilk dəfə bu imtahana girmək üçün ödəniş etməyə gərək yoxdur. Kəsilsəniz növbəti imtahan üçün hər dəfə 11 manat məbləğində ödəniş etməlisiniz. Və kəsildikdən sonra ən tezi 2 həftə sonra imtahan verə bilərsiniz. Əgər sürücülük məktəbi oxumusunuzsa limitsiz, oxumamısınızsa maksimum 2 dəfə iştirak etmək şansınız var. B kateqoriyası almaq üçün mini avtomobili, BC kateqoriyası almaq üçün isə yük avtomobili idarə etməlisiniz. B kateqoriyası alarkən sizə seçim verilir. Mexanika və ya avtomat sürətlər qutusu olan avtomobillər seçə bilərsiniz. Mexanika sürətlər qutusu ilə imtahandan keçsəniz, 3,5 tona qədər olan bütün mexaniki nəqliyyat vasitələrini, avtomat sürətlər qutusu ilə keçsəniz, yalnız avtomat sürətlər qutusu olan maşınları sürə bilərsiniz. Əgər imtahanı avtomat sürətlər qutusu olan nəqliyyat vasitəsi ilə vermisinizsə, mexaniki sürətlər qutusu olan nəqliyyat vasitəsi sürsəniz, 100 manat cərimə oluna bilərsiniz. İmtahan başlayarkən maşının təkərlərinə baxmaq, maşına göz gəzdirib daha sonra minmək daha yaxşıdır. Daha sonra güzgüləri düzəldib, əl tormuzunu buraxıb sürməyə başlamaq lazımdır. Mexaniki sürətlər qutusu olan avtomobil sürürsünüzsə, maşını düzgün yerindən götürmək çox önəmlidir. Sürməyə başlamadan öncə təhlükəsizlik kəmərini taxmağı unutmayın. Sürməyə başlayan zaman və döngələrdə dönmə işığını mütləq yandırmalısınız. Sürüş meydanında çoxlu sayda yol nişanları mövcuddur. Bütün nişanlara mütləq qaydada əməl etmək lazımdır. Buna görə bütün nişanların tələblərini bilmək və əməl etmək şərtdir. Bir səhv belə etsəz imtahandan kəsilmə şansınız böyükdür. Bu imtahanların daha rahat keçmək üçün təlim meydançalarına gedə bilərsiniz. B kateqoriyası aldığınız zaman B1 kateqoriyalı nəqliyyat vasitələrinə sürmə hüququna malik olursunuz. BC kateqoriyasını alanda isə həm B, həm C, həm B1, həm də C1 kateqoriyalı nəqliyyat vasitələrini sürə bilərsiniz. BC kateqoriyasını alanda yük maşınını dar park yerində düzgün salmalısınız. Bu imtahan nisbətən daha çətindir. Əvvəl yük maşını sürməyənlər üçün isə bu imtahanı keçmək demək olar ki, mümkün deyil. Yük maşını bir dəfə həmin yerə park edə bilsəniz və ya minik maşını ilə sürük meydançasından uğurlu, səhvsiz imtahandan keçsəniz, sürücülük vəzifəsi ala bilərsiniz. Lakin imtahanı keçdikdən sonra həmin gün və ya bir həftə sonra vəzifəni almaq şansı sizə verilir. Həmin gün almaq istəyirsinizsə 50 AZN, bir həftə sonra götürmək istəyirsinizsə 30 AZN məbləğində ödəniş etməlisiniz. Sürücülük vəzifəsinin alınması haqqında və yol hərəkəti haqqında videoların davamının gəlməsini istəyirsinizsə, videonu bəyənməyi, şərh bölməsində qeyd etməyi və kanala abunə olmağı unutmayın.